Allah ibleni yıksın. Gel lan. Gel lan. Bak bizim evimizdi. Adam biraz çörelir. Allah evlerini yıksın. Dağıdıklar. Daha sonra girmek şaşabildi. Bizim burada 16-17 metri zalımız vardı. Onu dağıdıklar, götürüfler. Kalan o köhne otağımızla hansı remont eləməmişdi. Tabi elə deyil. Əndə padiyezli bir otaqdı qalıb. Ora kəllədə bizim dəkin çox adam zal deyir. Nə bilim, hərə bir söz deyir. Biz padiyez deyirdik o vaxtı. Padiyezimizdi. Bax, ora bizim padiyezimiz idi. Ora bizim bütün həyatımızdı. Bütün həyatımız rəhmətlik Səxalacı Müstəmcinin evi. Bax, belə bütün həyatımız dəlməndiklikdir. Namət deyir ki, buranın Antalyaymış. Bax, belə inşallah Allah ömür verər. Remont eləyərik. Yaşayarıq. Namət nə tərdi bizim həyat? Vəli, mən dəndə çox inanmır da. Bizim, bax, bura Namət. Bizim köhnə pəyimiz idi. Köhnə. Hə, sən öl. Oradan navet kimi nav gəlirdi, köşürdü bura, düz deyir. Bax, bu bizim evimizin arxasıdır. Arxası. Baba, belə. Gəldim evimizin arxasına. Bu da evimizin arxası. O aradan kesir de postana, yadınıza gəlsə. Bax, o deyir o. Çıqqılı yarınaqdır da oraya gitmək istəmirəm. Oradan kesirdi postanımızı. Və orada bir tuvalet də vardı. Bura evimizin arxası, bura köhnə pəyəmiz, əlqabı, daxal idi. Daxmamız idi. Allah evlərini yıxsın, hansın. Belə dağıdıblar. Allah.